مثلا هیرا فیتیم بیش رو زبان دیر اینسان تارلی دیو خواهی فیلون تارلی بیر در اوزو اوزسون ده فکر رشن که نگون دستیسی اما ویسبت اورلانده düşmən həmin onun ویسبتین اورلیانده اون انجل بیرینci انجل سالان oldu اون زیبر سالان oldu تو می دویری دا کلو که می دویری تو پریزو ما گواردم پو دوستو او öz oğludur. Ona çox kömək edir. Hətta axırıncı dəfə onu qurd demək olar ki, o səbəb olur. Ümumiyyətlə, onun oradakı oğlu çox şey olmazdı. Yəni, adi şəraitdə hamı yaxşı adamdır, hamı superdir. İnsanı çətin vəziyyətdə bir seçim qarşısında qoymalısın. Bu cür xarakter açılır. Yəni, əsas düsturu xarakterin budur. Baskı qarşısında seçim eləmək. O zaman insan xarakteri açılır.